Füzuli hava limanında tikinti və quraşdırma işləri sürətlə aparılır. İlin sonuna qədər hava limanına ilk tuşlar planlaşdırılır. Eyni zamanda Zəngilan və Laçın hava limanlarının tikintisinə başlanılması üçün hazırlıq və mobilizasiya işləri aparılır. Reportun verdiyi məlumata görə bu barədə işğaldan azad edilmiş ərazilərdə məsələlərin mərkəzləşdirilmiş qaydada həll edilməsi üçün yaradılmış əlaqələndirmə qərargahının nəzdində fəaliyyət göstərən idarələr arası mərkəzin nəqliyyat, rabitə və yüksək texnologiyalar üzrə işçi qrupunun növbəti iclasında məlumat verilib iclasda həmçinin Qarabağ bölgəsinin ölkə və region iqtisadiyatına reinteqrasiyası baxımından xüsusi əhəmiyyətli olan Horadiz-Ağbənd və Bərdə-Ağdam dəmir yolu xətlərinin Eləcədə Əhmədbəyli-Füzuli-Şuşa-Horadiz-Cəbrayıl-Zəngilan-Ağbənd və Qubadlı-Laçın avtomobil yollarının tikintisi üzrə görülən işlər barədə məlumatlar verilib